Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda bazarda yanğın dünən Lənkəran şəhərində ümumi sahəsi 250 əm olan bir mərtəbəli mağazanın dam örtüyünün yanar konstruksiyaları 200 əm sahədə və içərisində qismən ərzaq malları yanıb. Fövqəladə Hallar Nazirliyindən Milli Azza bildirilib ki, mağazanın qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.